Ben ucu pasamoşkalara geçmişim. Havanın bir damcı istiliyini gören kimi. Hamıya salam qızlar, yeni videoma xoş gəlmisiniz. Deməli bu videoda piknik, bir də ki alış-veriş vlogu olacaq. İlk öncə pikniyə getmədən əvvəl padişaha girdik ki 1-2-3 dənə atışdırmalıq özümüzə şirniyyat alaq. Buradakı şirniyyatlar o qədər ləzzətli görünür ki, hamısı bir-birindən gözəl. Şəhətdən biraz məhsullar da aldıq piknik elədiyimizdə. Su da götürək. En esası adamla götürdük. Gedirik Heydər Əliyev tərəfə, onun həyətində oturasıyıq. Daha doğrusu bağında mı, parkında mı artıq. Düzdür, orada təmir var. Yəqin ki bu binanın konferans binasıdır mı, nədir bu? Onun həyətində oturaraq böyük ehtimal. İndi baxaq da harda yer var. Yer tapdıq. İşte bura məskunlaşdıq biz. Ben de 1-2 məhsul aldım. Hansı ki bizə onsuz bir piknikdə lazım olacaq həmişə çölə çıxanda. Onun için belə bir taxta aldım. Bu mənə evdə də lazımdır. Onun için götürdüm. Ondan sonra 2 ədəd də belə taxta götürdük. Həmişə lazım olur onsuz ki piknik üçün. Yay boyu da istifadə olunacaq. Hə, bir dənə də pişaq götürdük. Ondan sonra ne götürdük efendim? Deməli bir dənə belə kapi, sərin, su 2 litrlik. Bunu qoyaq sərin yerə, şey olmasın. Bir də banan götürdük. Desertlər aldıq. İndi onu da göstərəcəm nələr aldım deyə. Biz buranı bir quraq buranı. Düzənli quraq, sonra göstərəcəm sizə. Bu da bizim piknikdən görüntümüz. Küçücük bir piknikdən. Sulu boya eləyəsik birazdan. Özümüzdən biraz bulka götürdük. 1-2-3 tane de böyle atıştırmalık bar aldık. Çünkü burada uzun müddet kalasıyıq. Bu ikisi evde var idi. Bu üçü. Bunlar da sonradan əlavə elədik. Belə. İndi başlayasıq pikniyə və istirahətə. Bu da bizim mənzərəmiz. Çox qəşəng görünür. Günümüzün çoxu demək olar ki, işdə keçir. Ona görə də çox vaxt keçirə bilmirik bərabər. Həftə sonu da heç olmasa bir gün bərabər belə vaxt keçiririk. Əyləncəli, yadda qalan vaxt eləyirik özümüzə. Bu dəfə də qərar verdik ki, pikniyə çıxaq. Bu prosta ani verilmiş bir qərar idi. Ona görə evdən heç bir hazırlıq eləməmişdim. Sadəcə çantamı, boyaları götürüb çıxdıq. Yoldan da gördüyünüz kimi 1-2-3 məhsul aldıq özümüzə ki, açsaq atıştırma eləyək, amma təbii ki də gələn səfər mütləq şəkildə hazırlıqlı çıxacağım. Solu boya edirik burada. Bu da yoldaşımın əsəri. Bu benim işim. Deyir, mənim işimdir. Bu da mənim işimdir. Hələ ki baxaq necə olacaq. Referans olaraq da bu şəkli seçdik. Bir dəqiqə göstərim. Bunu bir dakika. Referans olarak bunu seçtik. Biraz rahat bir şey olsun. Baxaq necə olacaq. Hər bir insanın məncə təbiətdən iç-içə olmaya ehtiyacı var. Bu həqiqətən də bir terapiyadır. İnsan stres atır. Mütləq şəkildə insan özünə vaxt ayırmalıdır. Deməli, rəsmi çəkib bitirdik. Benim çektiğim budur. Yoldaşımın çektiği de budur. Esas da bu detal beni öldürdü. Onun ağacı göyde uçur. Ama ilk üçün pis değil. Yok? Pis değil yok? Yo, yaxşı, çok yaxşı. Yaxşı da, ha? Deyil, mən bunun üçün yaradılmışım. Yani belə. Sizce Ama hansı daha yaxşı alınıb? Düz söyle. Düzünü dənə. Fark etmez, düzünü söyle. Anyone. Hansı daha yaxşı alınıb? Düzünü deyim. Tezo. YouTube'da, TikTok'da, Instagram'da bu tipte videolar ümumiyyətlə mənim xoşuma gəlir. Belə kənar çəkilən şəkillərin kənarının soyulması həm buna bir ayrıca estetik hava qatır, həm də ki ümumiyyətlə rahatlatıcı videolardır. Belə o skoçun səsi falan. Mən də dedim belə bir ASMR video eləyim, amma alınmadı, tam səs gəlmədi, olsun. Bu
dəqiqələrdə sizinlə paylaşmaq istədim. Ona görə qoydum bura. Çok basit, çok artısı. Artıq hava soyuyur. Günəş də batır, gedirik evə. Heydər Əliyevin də həyətini belə düzəldirlər. Hələ də təmir tikinti işləri gedir. Növbəti gündən hamıya salam. Real Beauty mağazasındayım. Burada endirimlər var. Sizə də çəkib göstərmək istədim. Bəlkə kiminsə endirimi gözlədiyi məhsul varsa, buradan baxa bilər. Belə ən çox Koreya baxım məhsullarında endirimlər var idi. Ondan sonra saç baxım, ondan sonra şampunlar, krem tipdə endirimlər var idi. Həmçinin Türk brendlərində də. Ümumiyyətlə Real Beauty-də tez-tez endirimlər olur. Ona görə də bu mağaza ümumiyyətlə mənim sevdiyim mağazalardandır. Belə tez-tez gözəl endirimlərin olmağı. Bu da Bade Natural təzə brenddir Türkiyənin. Mənə də maraqlı gəlir. Mütləq şəkildə alıb denəyəcəm. Rozmandan da bir dənə bu mor qabda olan nəmləndirici kremi götürdüm. Evə getdəndə göstərəcəm sizə də. Həftəm də bir-iki şey deməli, Al markete girmişdik. Başqa bir market tapa bilmədik. Elə Al market var idi. Orada makaron gördüm, elə endirimdə götürdük. Elə Aldan başlayayım. Sonra biz girdik, Rahat markete girdim daha doğrusu. Rahat marketten 2 tane şampun götürdüm. Belə Greçka, bir tane de Greçka, kofe, bir de yeşil çay, bir de gigiyenik malzeme götürdüm. Ondan sonra Bravo marketten alışveriş elədik. Kahve alışveriş elədik. Ondan sonra belə yine Maggi, mənim vazgeçilməzim. Kahve, xiyar, yaşlı xiyar yox idi. Belə basanda su kimi idi. Ondan sonra pomidor, bir de 20 manatlıq sinə əti götürüldü. Sonra süt, tereyağı, tvarok, kalbasa, bir de çörek. Burada da benim Rozman'dan Real'dan aldığım alışveriş var. Ondan sonra göstereceğim size. Neler alındı diye. Yani indi sizə Rozman bir de Real Beauty alışverişlerimi göstereceğim. Birinci Rozman'dan başlayaq. Deməli nə aldım Rozman'dan? Bir dənə belə dezodorant aldım. Bunu heç denememiştim. Bir deneyim baxım. Ondan sonra bir dənə də belə bədən nəmləndirici krem aldım. Bu da endirimlə 8 manata düşmüşdü. Bu da ki 4.50 ya da 4.99 idi. İkisindən birisiydi. Tam əmin deyiləm. Yəni belə. Bu da 8 manata endirimə düşmüşdü. 8 manat 20 mi, 30 mu belə yanında qəpiklər də var idi. Mən prosta ilk rəqəmə baxdım, gördüm ki endirimdədir. Götürdüm. Ondan sonra Real Beauty alışverişimizə gələk. Nələr aldım deyə. Bir tane belə toner pad aldım. Medihil'di de. Yox, Medipilin daha doğrusu. Belə toner pad aldım. Daha çok esas ama bu poralar üçündür. Bunu da qeyd edeyim. İçində də prebiyotik fermentlər olduğundan gözenekleri sıxlaşdırır. Yəni bu tipdədir. Ondan sonra bu da Rice Toner I'm From markasından. Bu da endirimə düşmüşdü. Onlar 8-9 manat. Ama yani bunun balaca olduğuna baxmayın. Küçücük bir belə damla da deməyək, biraz istifadəsi polun üzü nəmləndirir. Geldik. Neymiş? Geldi esas megamı bu. Bunlar düşmüştü 5 manata. Yüz masaj yağları. Qara düyü tərkibli yüz masaj yağları da. Daha doğrusu bu masajda istifadə eləyəcəm. Belə serum tiplidir. Esanslardır üzlər üçün. Bu daha çox qara yağlı dərilər üçündür. Daha doğrusu məndə bütün ayarlar getdi. Bu daha çox quru dərilər üçündür. Amma mən bunu istifadə eləyərəm. Güclü bir dəri təmizləməsindən sonra, qoğaşamdan sonra da özümü yenə yuyaram təbii ki də. Sonra bunlar. Bunlar da ki 3 manata düşmüştü. Yine dezodorantlar. Leytlər ümumiyyətlə mən qoxularını falan çox sevirəm. Bunu özüm istifadə eləmirəm. Yoldaşım istifadə eləyir. Amma arada mən də istifadə eləyirəm. Əsasda bunun qoxusu çox qəşəngdir. Çox belə freshdir. Bunu heç denəməmişik. Baxasıyıq. Gəlin açaq bərabər. Bunu ay yaxşı açılmadı. Estetik açamadık maalesef. Belə böyük bir qab bizi qarşılayır. Bu arada ilk dəfə mənim toner pedim olacaq. İlk dəfə istifadə edirəm. Belə özünün cımbızımı var deyək. Aplikatorumu var. Nədir bu artıq? Cımbızdır yəqin. Aplikator uyğun olmaz buna. Belə bir nəyi var açmaq üçün. Amma ilk öncə buradan deyəsən. Buradan mı açmalıyıq? Hə, buradan açmalıyıq. Açaq, baxaq. Necədir? Belə şeydir. Gözəl qoxusu var bu arada.
Belə biz bunu istifadə edərik. Belə. Belə bir şeydir. Belə. Bu getdi. Ondan sonra sizə bu kremi göstərmək istəyirəm. Tərkibi necədir deyə. Gəlsə hələ əlimə. Gəldi, belədir. Qoxusu yoxdur demək olar ki, yəni heç yoxdur. Yoxdur. Su kimidir daha çox. Yəni çox yağlılıq hissi qoymur əldə. Mən bəyəndim. Yəni istifadə edərəm mən bunu bitdikcə. Həm qiyməti münasib idi ki, böyük ehtimal həmişə Rozmanda İSANA məhsulları ilə bağlı endirimlər olur. Ona görə də yəni bitdikcə mən endirimə düşdükcə bunu alaram. Çox gözəl nəmləndiricidir ki, bu uzun müddətdə götürər, yəni ən azından 2-3 ay gedər bu mənə. Bu da belədir. Qoxusu normaldır. Tökdük. Laskin effekti verirdi. Verdi əlimə. Yaxşıdır. Pis deyil. 5 manata nə düşür ki zaten heç nə. Mən bunu uzun müddət də almaq istirdim bu arada. Burası 38 manat mənim almağa çox əlim gəlmirdi. Niyə bu? Çünki masaj üçün istifadə edəcəm. Yəni çox da bir dəriyə qatqısı falan olar məncə. Olmaz deyil. Amma yəni sırf masaj üçün istəyirdim də, belə deyim. Ona görə də o qədər pul verməyə əlim gəlmirdi. Çünki sırf cilt baxımı üçün nəyisə alıramsa, yəni daha effektiv şeylər alaram da. Yəni essans yox, serum alaram, nə bilim, nəmləndirici krem alaram, tonerlər alaram, güclü asitli ki, hansı ki tez bir şəkildə nəticəsini görüm. Yəni essans ən axırdakı bir nədir mənim üçün. Ona görə də əlim gəlmirdi. Elə bəxtimə endirmə düşmüşdü, tez bazar aldım mən bunu. Alış-verişim bu qədər idi mənim. Bu arada bu krem möhtəşəmdir. Bunu alın. Cidden. Eğer Rozmana yolunuz düşsə mütləq bunu alın. Möhtəşəmdir bu krem. Məhsulları çəkəndən sonra çölə çıxdım. Havanın gözəlliyi o qədər gözəl idi ki, göy üzü, o qırmızılıq. Bu arada videomu sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olmağı, like qoymağı unutmayın. Görüşənədək öpdüm.